Gözlənilməz nəticələrindən biri Turan Tovuz Masazırda 3 xalı 3 qolla qazandı. Bu sabahın ardıcıl ikinci məğlubiyyətidir. Çünki ötən tur Zirəyə məğlub oldular. Ardından evdə Turan Tovuza 0-3 hesablı bir məğlubiyyət yaşadılar. Və əgər xatırlayırsansa, ötən mövsümdə sabahın belə bir uğursuz periodu olmuşdu. Xaltikilərinə başlamışdılar. O zaman Murad Musayev komandanı toparladı və davamında mövsümü ikinci yerdə bitirə bildilər. Yəni, belə hallar artıq ötən mövsümdə baş verib Murad Musayevin sabahında. Amma görünən odur ki, bu nəzirə oyununun davamı deyil, bu haradasa partizanla o mərhələnin əldən verilməsinin nəticələridir. Çünki sanki komanda psixoloji cəhətdən o vaxtdan bu vaxta toparlana bilmir, nəsə alınmır. Və evdə sabahın Turan Tovuza 0-3 hesabı ilə məğlubiyyətini yəqin ki, gözləyənlər çox az idi. Baxmayaraq ki, ötən mövsümdə Turan Tovuz səfərdə sabahı məğlub eləmişdi. Amma onda bir var hesab 2-1 olmuşdu, bir var artıq 3 top hesabı ilə məğlub olursam, bu biraz ciddi məğlubiyyətdir. İstər psixoloji cəhətdən, istər futbolçuların əhval ruhiyyəsi baxımından, yəni təsadüfi məğlubiyyət deyil. Artıq bu, necə deyərlər, bütün nüanslarda, bütün xırdalıqlarda yaşanmış bir acı məğlubiyyətdir. Ona görə sabahın bu xoşa gəlməz seriyanı necə atladacağını demək çətindir və artıq təkrarçılıq olur. Amma yenə də deməliyəm, bir fasilə gəlir. Yəqin ki, o fasilədən Murad Musayev yaralanmağa çalışacaq və əgər səhv eləmirsə Murad Musayev ya bəlkə sabah rəsmlərindən kimisə bir müsahibələrinin birində o fikir rast gəlmişəm ki, komanda güclənəcək, yeni oyunçular gələcək. Murad Musayev deyib ki, bəli, bizə Mikkelsin yerinə oyunçu lazımdır. Gələcək ifadəsini eşitmişəm ki, yəni axtarırlar, artıq yenilisi də gəlməli. İndi Ayaz Quliyev artıq qoşulub komandanın məşqlərinə, amma tam hazır vəziyyətə gəlməsi üçün yəqin ki, o fasilə də bir xeyir verəcək. Və tam hazır vəziyyətə gələndən sonra Ayaz Quliyev də komandanın heyətinə tam qoşulub da oyunlarda iştirak eləyə biləcək və yeni futbolçular gələrsə təbii ki, bu sabahın gücünə güc qatacaq. Amma bugün əgər nəzərə alsaq ki, xalları itirən tək sabah deyil, belə baxanda Qarabağda xalları itirə-itirə gedir. Ümumiyyətlə, biraz gözlənilməz mövsüm yaşayırıq, hamının xaltikiləri var, hamı çətinliklər yaşayır və sabahın bunun fonunda xaltikiləri hələ ki qorxulu görünmür. Çünki belə görünür ki, heç kim uzaqlaşa bilməyəcək, hamı yuxarı aşağı ilə eyni xal ehtiyatı ilə bir-birinə yaxın olan xal ehtiyatı ilə mübarizə aparacaqlar. Belə də sabahın bir qədər toparlanıb, yenidən yuxarı pillələrdə öz yerini təmin eləməsi çox real görünür. Amma yenə deyirəm, əsas məsələ bu biraz xoşa gəlməyən seriyadan tez qurtulmaq, çatışmazlıqları aradan qaldırıb komandanı ilk növbədə mən deyərdim psixoloji cəhətdən əvvəlki yerinə qaytarmaqdır. Təbii ki,